istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyirli olsun. Dəyərli izləyicilərimiz, bugünlərimi inşallah Allahın köməkliyi ilə başlayırıq Qazi Rəşad qardaşımızın evinin remontuna. Mən bu videomuza baxan bacı və qardaşlarım, hər birinizdən bir xahişim var. Videomuzu WhatsApp-ınızda paylaşın. Qoyun, daha da çox ətrafımızda xeyirxah insanlar köməkləşsin ki, bax, biz də belə qazilərə yardım edə bilək. Çox sağ olsun, dəyərli, gözəl Ramin qardaşım. Gəncəli Ramin qardaşım dünən 7000 pul göndərib, onun 5000-ni evə göndərib, 2000 rublunu mənə göndərib. Çox sağ ol, Ramin. Allah cibinə bərəkət versin. Mənim gözəl qardaşım, Maga qardaşım 1000 rubl göndərib. Allah min əvəzini versin. Allah cibinə bərəkət versin. Və mənim xalam nəvəsi, Mahir qardaşım 5000 rubl göndəribdi. Çox sağ ol, Mahir. Allah qazancına bərəkət versin. Gözü görünməz Allah Taala özü sənə bir şirin pay versin, gözəl qardaş. Mənim gözəl əmim, nəbəmim, təşəkkür edirəm. Allah bir balanı min putaq eləsin. 500 rubl göndəribdi. Çox sağ olsun. Allah canını sağ eləsin. Allah Arzu balamızın da canını sağ eləsin. Arzu balamız 500 rubl göndəribdi. Allah cibinə bərəkət versin. Allah qazancınıza bərəkət versin. Allah xatirinə 500 rubl bir nəfər göndərib. Və Ağcabərdili Allah adamı. Bilirsiniz ki, bu gözəl əmimiz hər zaman kasıbların dostu olub. Dünən zəhv vurdu ki, xəqani hesablat o evin alçıbanı nə qədər pul tutursa onu mənə denən. Hesablatdım, dedim, sağ olsun 10000 rubl evin alçıbanının pulunu attı. Allah qazancına bərəkət versin, əmi. Və mənim gözəl əmim, Eyvaz əmim, Allah sənə şəfa versin, 520 rubl göndəribdi. Nizat qardaşım, 100 rubl göndəribdi. Allah min əvəzin versin. Və canlımızda Ramin qardaşım yenə, Gəncəli Ramin qardaşım 1000 rubl göndəribdi. Allah cibinə bərəkət versin. Qobu kəndindən Qarabağ veteranı Onazıyın göndərib. Çox sağ ol. Allah cibinə bərəkət versin. Və Ağcabərdili Vəfa qardaşım 5000 rubl göndəribdi. Çox sağ ol. Minnətdaram. Allah cibinizə bərəkət versin. Mənim gözəl əmim, gözəl kanalımızın axsaqqalı Sərdar əmim 2000 rubl göndəribdi tərəşəmə. Qardaşlar qrupundan. Allah cibinə bərəkət versin. Ceyran boylu bir anamız 2000 rubl göndəribdi. Qardaşlar qrupundan mənim gözəl qardaşım, Asif qardaşım 500 rubl göndərib üçün bal üçün. Çox sağ ol, Asif, Allah cibinə bərəkət versin. Ucar rayonunun Qazqurdalı kəndindən 500 rubl gəlibdi. Qaz Qumlaq kəndindən 500 rubl gəlibdi. Ucar rayonunun Qaz Qumlaq kəndindən. Çox sağ ol, minnətdaram. Və dəyərli izləyicilərimiz, yenə Gəncəli Ramin qardaşım 4000 rubl göndərib. Çox sağ ol, Ramin. Allah min əvəzin versin. Tural adından Hüseyin 500 rubl göndərib. Çox sağ olsun. Allah cibinə bərəkət versin. Və Gəncəli Ramin qardaşım, Allah sənin canını sağ eləsin. Axşam 4000-də göndərdi ki, pulumuz qoy 50000 olsun. Allah cibinə bərəkət versin. Və Samir qardaşımız xaricdən 121 manat şəxsiyyət vəsiqəmizə pul göndəribdi. Onun 21 manatını mənim üçün göndərib. 100 manatını isə evimizə kömək göndərib. Çox sağ ol, Samir. Allah qazancına bərəkət versin. İndi isə, dəyərli izləyicilərimiz, videomuz davam edir. Mən hər bir kəsdən xahiş edirəm ki, kimlər ki pul göndərə dəstək olur, sizlər də videomuzu paylaşın, dəstək olun. Çox sayılı kommentariya yazın ki, videomuzda like azalıbdır. Videolarımız önə çıxsın ki, qazi qardaşımızı yaxın günlərdə evinə yığa bilək.
Dəyərli izləyicilərimiz, elə bax, indi bu dəqiqə Rus kartımıza 500 rubl gəldi. Alihan balanın adından. Allah canını sağ eləsin, Allah saxlasın gözəl balanı. Allah qazancıyla bərəkət versin inşallah. Dəyərli izləyicilərimiz, bax, Qazi qardaşımızın 4 dənə övladı var. Bax, gördüyünüz bu kümədə qalır. Kimin nəyə gücü satırırsa, xahiş edirəm, Qazi qardaşımıza dəstək olun, onun evini remont edək. Bax, bu, gördüyünüz bu göy çadırdan onu çıxardaq, gözəl bir şəraitə. Hər bir şəxsdən xahiş edirəm, mənim gözəl vətənpərvər qardaşlarım, analarım, bacılarım, gücünüz nəyə satırır? İki qardaş, ikisi də 2-ci Qarabağ müharibəsinin, 1-ci Qarabağda da yəni, döyüşübdülər. Aprel döyüşlərində iki qardaş ikisi də döyüşüb, vətən uğrunda gedib canlarını qoyubdur. Kimin gücü nəyə satırırsa, bax, bu körpə balalar görürsünüz, harada yaşayır. Xoş gördü, ana. Çox sağ olun, xoş gəlmişsiniz. Sağ ol, sağ ol, sağ ol. Allah köməyiniz olsun. Allah ömrünüz uzun eləsin. Sağ ol. Allah üstünüzdə yar olsun. Amin. Hər kəs mənim oğluma kömək eləyir. Allah onu qorusun. Allah üstündə yar olsun. Allah ruzu bərəkətlərin versin. Amin, ana, Allah amin. Allah bütün oğlanlarımızın, hamısının canını sağ eləsin. Vətənpərvər oğlanlarımızın, qazilərimizin, Allah şəhidlərimizə rəhmət eləsin. Sağ ol, ana. Hər kəs mənim bu oğluma kömək edirsə, imkanı olanlar, Allah hamısının canını sağ eləsin sizlə bərabər. Amin. Allah üstünüzdə yar olsun. Sağ ol, ana. Gözün aydın olsun. Daha artıq ustalarımız işləyir, başlamışıq evə. Materialımızı almışıq. Allah səni qorusun, bala. Sağ ol, sağ ol, ana. Allah hamısının balalarınızı saxlasın. Sağ ol, çox sağ ol. Bax, dəyərli izləyicilərimiz, Qazi qardaşımız, gördüyünüz bu şəraitdə yaşayır. Yer betondur. Görürsünüz də, bax. Yer betondur. Xoş gördük, qardaş. Sağ ol, Allah köməyiniz olsun. Sağ ol. Allah, bütün xeyriyyəsi qardaşların Allah canını sağ eləsin. Kim Amin. Kim kömək edib mənə, Allah hamısının cibini dolu eləsin. Canını sağ eləsin. Amin, qardaş, amin. Şükür Allahın bugünkü gündəki mədiyev tikirlər. Allah hamımızın canını sağ eləsin. Çox sağ ol, qardaş, çox sağ ol. Yaxşı qardaşların Allah canını sağ eləsin. Kimlər kömək edib. Hamısını Allah canını sağ eləsin. Çox sağ ol. Deməli, gözəl izləyicilərimiz, bax, Qazi Rəşad qardaşımıza bu gördüyünüz nişanları, yəni döyüşçü olduğuna görə, gözəl döyüşdüyünə görə yaralanıbdır. Bax, bütün Şuşaya qədər bu qardaşımız gedibdir. Mən xahiş edirəm vətənpərvər qardaşlarımızdan, vətənpərvər analarımızdan, vətənpərvər bacılarımızdan. Kimin gücü nəyə satırırsa bu qardaşımız, görürsünüz də burada 4 dənə övladı və anası, yoldaşı, bax burada görürsünüz də harada yaşayır, harada qalır. Yer betondur, burada həqiqətən peş qoysam belə burada yəni, bu istiliyi almaq mümkün deyil. Materinətə sən qadınam. Yaxşıyam, sağ ol. Allah bizə könüllü əmlərin, dayıların, bacanın canını sağ eləsin. Biz qışda bura yaşayırıq, yer betondur, soyuqlu, yayda isə buz kimidir. Bizə kömək edin, evimizi dikib içinə girək. Allah bizə köməkləyir əmlərin canını sağ eləsin. Atam vətən uğrunda qıçını fəda edib. O, indi heç kim iş vermir, işləyə bilmir. Sağ ol, qadınam, sağ ol. Allahın köməkliyinə yaxın günlərdə gözəl eviniz olacaq. Gəşəng evimizə gedib orada yaxşı yerdə yaşayasınız Allahın köməkliyinə. Sən atan qılçını vətən uğrunda gedib qoyubdur. Vətənpərvər qardaşlarımız, analarımız, bacılarımız hamısı kömək eləyəcək. İnşallah sizin də bir gözəl eviniz olacaq. Allahın köməyi ilə. İnşallah, Allah sizin də canlıyacaq. Sağ ol, ana, sağ ol. Allah səni o Bu dünya durduqsan yaşatsın. Sağ ol, ana, sağ ol. Bütün qardaşlarımızın hamısını Allah canını sağ eləsin. Amin. Kömək eləyən oğlanlarımızın, bacılarımızın, analarımızın hamısının canı sağ olsun. Hamısına minnətdar olsun. Allah sizi kimi, sizi kimi qəhrəman anaların da canını sağ eləsin. Sənin iki dənə oğlun var, ikisi də gedib vətən uğrunda, ikisi də canın qoyur. Allah canlarını sağ eləsin. Bugünlərin biz alın açıq, gəziriksə, Belə oğulların sayəsində gəlirik. Düzdür. Çox sağ olun. Allah köməyin. Sağ ol, ana. Sağ ol. Artıq evimizə ustalarımız işləyir. Şükürlər olsun Allaha. Ustalarımız yəni materialımızı da alıb gətir, töküb. Başlayırıq. Ustalarımız işləsin. İnşallah, qardaş. Yaxın günlərdə səni bax bu
işıqlı dünyə çıxardacaq. O gözəl evə çıxardacaq. Kimlər ki mənim nəyimə kömək edir. Şəfa versin. Eləyir, eləyir də Allah hamısının canını sağ eləsin. Sağ ol. Allah hamısının köməyi olsun. Sağ ol. Razıyam, çox razıyam. Allah hamısının canını sağ eləsin. Xalqın üçün gedib vuruşmusan, qılçını qoymusan. Sağ ol. Vətənpərvər, qeyrətli qardaşlarımız, analarımız, bacılarımız həməşə sizi kimi oğulların yanındadırlar. Allah canlarını sağ eləsin. Çox sağ olsunlar. Dünən özün şahid oldun da, canını açdıq, canını da gördün. Qardaşlarımız orada dəstək oldular. Kimlər ki, dünən dəstək oldu, gördüm, axşam gördüm hamısını. Allah hamısının canını sağ eləsin. Allah hamısına ömür versin, ciblərini dolu eləsin. Amin. Allah bərəkətlərini, uğurlarını əsir eləməsin. Amin, amin qardaş, amin. Yaxşı olar inşallah. Allah böyükdür. Allah bir qapı açıb. Mən gəlmişəm bura. Çox sağ olun. Allah da sizin köməyiniz. Şükürlər olsun Allaha. Başladığımız işləri də həmişə gülə-gülə başlayıb, gülə-gülə də yekunlaşdırmışıq. Buranı da inşallah yaxın günlərdə açılışını eləyək. İnşallah, inşallah. Allahın köməyi ilə. Allah böyükdür. Qurban olum Allaha. Çox sağ olun. Biz gözəl millətik. Bəli. Vətənpərvər millətik. Vətənpərvər xalqıq. Ona görə də inşallah sənin də gözəl evin olacaq. İnşallah. Narahat olma. Neçə ildir burada yaşayırsan? 14-15 il. 15 ildir 15 il. Gözəl izləyicilərimiz. 15 ildir qardaşımız görün harada yaşayır. 15. Yer betondur. Bəyək o, balaca balanın adı nədir? Aynürə. Aynürə balamız bəyəklərim belə vurguladı ki, yer betondur. Qışda da soyuq olur, yayda da. Düz deyir. Burada ayaqlarını gəzmək həqiqətən çox soyuqdur. İnşallah Aynurə balamız da qəşək gözəl evdə olacaqdır. Yaxın günlərdə yığacaq o evə. Evdə də oturub həməşə, bu sözü mən burada deyirəm, belə qoy anamız da işitsin. Yəni mən bu evi tikib verib çıxıb gedirəm. Mən bir də bura gəlməyəm, yəni sual altındadır. Hava gəlsəm bura mənim öz evimdir. Ona söz yox. Amma yəni biz evi tikib bizim vəzifəmiz olur ki, tikib veririk, gedirik. Həməşə oturub, mənə yox, mənə yox. Orada, ay ana, mən Rusiyada 9 ay yaşadım, gördüm. 45-50 dərəcə, 55 dərəcə marozda pul qazanıb, bax bu Qazi Rəşət qardaşımıza göndərən oğullarımız var. Həməşə oturub o süfrə başında, çörək yeyəndə, bir dəfə elə o gözəl evdə oturanda deyin ki, ay Allah, bu evə yardım eləyən bacılar, qardaşlar, Allah hamısının canını sağ eləsin, Allah qorusun. Həmişə onlara dua eləyəcəm, valla, həmişə. Allah hamısını sağ eləsin, Allah qorusun. Namaz qılır, həmişə də dua eləyir. Namaz qırırsa. Bəli, namaz qırır, həmişə də. Nəvələrimi qırır namaz. Hamısı namaz qırır. Eləmi? Bəli, bəli. Anası da namaz qırırsın. Bəli, bəli. Allah qəbul eləsin. Buradan elə möminə bazılarıma, namaz qılan qardaşlarıma, buradan səslənirəm. Bu körpə balaları boynu püçük qoymayın. Deyir, atam hara işə gedir, işə girə bilmir. Yəni, işləyə bilmir də bu qardaşımız qılçın qoyub vətən uğrunda. Bu günlərin biz 5 manatımızdan, 3 manatımızdan keçə bilmirik. Buradan da yenə deyirəm, dünənki çəkilişimdə də demişəm, bugün də deyirəm, buradan da əsas səslənirəm Beyləqan rayonuna, Beyləqan rayonunun igid oğullarına. Beyləqanda qaziyə ev tikilir. Kimin gücünə çatırırsa, Gəncəli Ramin qardaşıma minnətdaram. Görürsünüz, Gəncəli Ramin qardaşımız qazi qardaşımıza dəstək olur. Ağzabərdidən dəstək olurlar, Şəmkirdən dəstək olurlar. Digər rayonlar bu qardaşımıza dəstək olurlar. Bu qardaşlarımız bir dənə uğurda gedib canın qoyub, vətən uğrunda. Bizim fərqi yoxdur, Gəncəli olsun, Bərdəli olsun, Şəkili olsun, Şəmkirli olsun, o heç bir fərqi yoxdur. Hamısı gedib bir yolda canın qoyub. Bizim də məqsədimiz budur ki, biz də hər rayonda ən azından heç olmasa bir dənə ev tikək, bir ailəni sevindirək. Kimin gücü nəyə çatırırsa, xahiş edirəm vətənpərvər qardaşlarımızdan, gözəl analarımızdan, bacılarımızdan, Rəşad qardaşımız gördüyünüz bu 8 dənə nişanı boş yerə verməyibdirlər buna. Yəni bu qardaşımız iki qardaş ikisi də gedib vətən uğrunda can qoyub. Kimin gücünə çatırırsa xahiş edirəm,
vətənpərvər qardaşlarım, sizin göndərdiyiniz o 1 manat bizim üçün 1 milyon deməkdir. Hərə 1 manat pul göndərsə, vallahi biz bir evi 2 aya tikə bildik, 1 ay yarıma tikə bildik. Yəni, maddi cəhətdən çətinliyimiz olmasa, biz 44 günə də ev tikdik. Yəni, bizim kanalımız budur. Xayiş edirəm, kimin cüzünəyə çatırırsa, köməkli eləsin. Rəşad, qardaşınla ikiniz bir yerdə döyüşmüşsünüz. Bir çatma. Bir qardığımız bir olub, amma ayrı-ayrı olmuş. Ayrı-ayrı olmuşsunuz. Evet. Döyüşlərdə bir girmişsiniz də döyüşlərə, evet. Yoxsa ikiniz bir yerdə döyüşlərə. Eyni vaxta girmişsiniz, prosto başqa-başqa yerlərdə. Gözün gəzirdi, qardaşım. O qədər. Səndən balaca olub da, qardaş. Bəli, telefon əlaqə yox, şey yox, yəni belə də mobilin zat işləmirdi. O, bu telefonlardakı, yəni məxfuddə, yəni əlaqə saxlaya bilmədi. Mən şəxsən dünənlərim, Rəşad qardaşımızın da söhbət elədiyik, ondan Ramin qardaşımızdan da Rəşadın qardaşıdır, balaca qardaşıdır. Yəni bu, hərbi sirdir. Hərbi bir sirdir. Hərbi siri hər yerdə açıqlamaq olmaz. Amma şəxsən mən bu qardaşlarımızın həqiqətən telefonda gördüklərimi gördüm. Yəni bu qardaşlarımız həqiqətən Qarabağda can qoyub, dostlar. And ol Allaha, yəni bunu mən gördüyümü deyirəm. Bu qardaşlar, bu iki qardaşlar Qarabağda həqiqətən can qoyub. Mən xahiş edirəm. Xahiş eləyirəm, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən xahiş eləyirəm, vətənpərvər, ürəyində vətən sevgisi olan insanlara buradan səslənirəm. Heç kim bir manatından keçməsin, nə olar? Bir manatdan, 5 manatdan heç kim varranası deyilik. Kimin cüzünəyə çatırırsa kömək eləsin bu qardaşımızı, bax bu gördüyünüz bu beton yerdən çıxardaq, gözəl bir şəraitə geçsinlər, yaşasınlar. Kimin cüzünəyə çatırır, könüllü, ən əsas odur ki, kömək eləmək ürəkdən gəlir. Sizin o kömək elədiyiniz o zəngin ürəyinizə qurban olaram. Allah sizləri var eləsin. Mən sizi kimi gözəl, vətənpərvər insanların sayəsində artıq biz 12-ci evimizi başlamışıq. Bu 12 yox. Millərlə evlər tikiləcək. Bax, bizim bu xeyriyyəçi kanalımız davamlı olacaqdır inşallah. Ətrafımızda da şükürlər olsun Allaha. Mənim kanalımda 8-7 il bundan qabaq mənim kanalıma xeyriyyəçi insanlar qoşulubdur ki, o insanlar yenə mənim yanımdadır. Allah hamısının canını sağ eləsin. Kanalımıza yeni qoşulanlara da Allah can sağlığı versin. Allah ruzilərin bol eləsin. Yəni biz, mən bu sözü ana həməşə demişəm, biz ev tikir, ev yıxmırıq. Ona görə də bizim ətrafımızda gözəl insanlar olmalıdır. Allah sizi vursun. Allah bütün işlərinizin hamısını avand eləsin. Amin. Allah sizi bizi dol eləsin. Allah əvəzin versin, qadalım. Amin, amin ana. Gedək görək ustalarımız nə iş görür, Rəşad. Gedək görək ustalarımız nə qarır, nə iş görür, nə tərş deyirlər. Dəyərli izləyicilərimiz, ustalarımız gəlibdir, içərdə bütün evin içində nə iş gedəcəksə hamısını kvadrata vurub hesabladılar. İndi isə ustalarımızın özləri ilə birlikdə söhbət edəcəyik. Bir də dostlar, buradan bu pləkən çıxacaq. Qazi qardaşımız deyir ki, pləkəni buradan böyürdən qoyaq. Bax, pləkən buradan olacaqdır. Bax, bu da qazi qardaşımızın dostudur, gəlib bu pləkəni təmannası deyir burada. Allah canı sağ eləsin. İşinizdir, əlay ustalar. Evimizin mahvuda girişi. Salam əleyküm. Sabahınız xeyir. Hoş gəlmişsiniz. Necəsiniz, ay ustalar? Sağ ol, qardaşım, sağ ol. Qardaş, nətərdir vəziyyət? Sağ ol, Allah kömək olsun. Sağ ol. Mənim gözəl ustalarım, de görüm indi ölçdünüz, pişdiniz, neçə kvadrat elədi? Hamısı 350 elədi təxmini. Biz indi orada 5-10 kvadrat çıxdıq da, qardaş. İndi təxmini biz dedik. Bu da qiymət eləyib, belə artıqlamasından 3000 eləyir. Biz onu nəzərə aldıq, qardaşımızı nəzərə aldıq. Çox sağ ol. Allah köməyiniz olsun.
Görək ustalarımız ölçüb biçib, bax otaqların hamısını ölçdülər, biçdilər. Bax buranın poludur, buranın poludur və patoloqudur. Hamısını ölçübdülər. Sabahınız xeyir. İşinizdir Əli. Siqaret bir dənə qazanam, efirdə çəkməyin heç vaxt. Qardaş, nə tər gedir işlər? Ustaların da gəlib başlayırıq inşallah. Sağ ol, sağ ol. Hə, deməli, gözəl izləyicilərimiz. Bax, otaqlarımızı metr götürdülər, hamısını ölçdülər. 2 aşdat hündürlükdür. Barlarımızı ölçdülər. Bax, buranın sıvağı vurulacaq, işığı çəkiləcək, polu vurulacaq, patoloq vurulacaq, paduqası vurulacaq, polun prinsipi vurulacaq, pol laqlanacaq, çıxacaqdılar çölə. Yəni, bax, burada bu otaqlarımız... Gördüyünüz kimi hamısının patoloq işlənəcək, pol laqlanıb prinsipi vurulacaq, buranın kafeli olunacaq, oranın kafeli olunacaq. Hamısını padzamok evin içini hazırlayıb bizə verəcəkdilər. İnşallah, bax burada polu vurulacaqdır buranın. Bax burada onun kimi pol vurulub, patoloq vurulub, hamısı laqlanıb, prinsipini vurub, qapılar bağlanıb, aboyun vurub bu qardaşlarımız. Buranı bizə təhvil verəcəkdilər. Deməli, maliyarka işi hamısı birlikdə dəyərli izləyicilərimiz. Bax, bura 368 kvadrat yer eləyir. 368 kvadrat yer eləyir. Hamısını hesabladılar. Cəm şəkildə. Qiyməti də vururlar bunlar 10 manata. Bunlar da hesabladılar. Aşağı qiymətlə vurdular, gəldi 3000 manat pul elədi. 10 manata vururdular, 6-ya vurdu. 6-50-yə düşür elə, 6 manat 50 qəpiyə düşür. 368 kvadrat cəm şəkildə yerdir. Allah köməyiniz olsun qardaşlar, Allah canınızı sağ eləsin. Kim ki qazi qardaşımıza maddi, mənəvi dəstək olursa, Allah hər birindən razı olsun. Allah hər birinin canını sağ eləsin. Qazançlarına Allah bərəkət versin. Yəni, siz bilirsiniz ki, məsifdə siz bura gələndə dedim ki, yəni bu xalqın birliyi sayəsində olur. Bura analarımız da pul göndərir, bazılarımız da pul göndərir, qardaşlarımız da pul göndərir. Elə şagirdlərimiz var, öz məktəb pulların belə göndərirlər ki, qoy qazi əmsin, nev olsun. Allah hər birindən razı olsun. Siz də nə hörmət edirsiniz, Allah canınızı sağ eləsin. Allah sizin də ölənlərinizə rəhmət eləsin. Qazancınıza Allah bərəkət versin. Hə, nə qarmaq lazımdır? Davay da başlayaq. Allah xeyrinizi versin. Ya Allah, Allahın adını çəkin başlayın işinizə inşallah. Allah qolunuza qüvvət versin. Allah canınızı sağ eləsin. Biz də gedək. Materialımızı yazmışsınız. Material, onsuz da düşəsəsən qardaş. Mənim bu lentamam mümkün deyil sən düşməyəsən. Allahın köməkliyi ilə qardaş, gedək biz də materialımızı alaq gətirək, yazmışsan da işbaklovka, astarlığı, üzüyü. Bir dənə paduqadan başqa, evimizin, evimiz suya ilə paduqadan başqa hamısın yazıbdır ustamız, gedirəm indi materialımızı alam gətirəm, ustalarımız başlasın işlərinə. Allah qolunuza qüvvət versin. Aboya da ki, indi bax, bugündən başlayırıq dəyərli dostlarımız. Ustalarımıza bilirsiniz də 3000 manat ev qutarana kimi biz pul verməliyik. Başlayaqın, kim gücü nəyə çatırırsa köməkliyi eləsin. Yəni, paduqadır, evdə alınan şeylər. Paduqamızdır, aboyumuzdur. Yəni, bunlar hamısı alınmalıdır, evin emusiyasıdır. İndi Allahın köməkliyi ilə mən bilirəm ki, hər otağı... Bir izləyicimiz götürəcək özlərinə ki, xəqan, oranın aboyu mənlikdir. Bax, dünənlərim çəkilişdə sən buradaydın da, keçid otağa qədənam. Bax, dünənlərim sən burada hesabladın, dedin 8 dənə Aysipan gedir, nə bilim, profili, mürofili, hamısını hesabladın. Ağzəbərdən bir gözəl qardaşımız, zəng elədi ki, xəqani, o evin Aysipanını mən allam. Onu da pulun göndərdi, indi gedirik inşallah. Pulumuzu kartdan çıxardaq, gedək alaq gətirək. Bax, buradan bu pəncəriyə baxırsınız da, gözəl izləyicilərimiz. 2 dənə bu evə pəncərə alınmalıdır. Qapıları Ayaz qardaşımız götürüb öz üzərinə, 5 dənə qapını. Qalır burada 2 dənə pəncərəmiz. 2 dənə pəncərəni görək,
bir şürür əhli qardaşımız çıxıb inşallah bu günlərim çəkilişimizə baxıb zəng eləyəcək ki, xəqani onu hesabla da onu da mən alıram. Yəni o bizə sroşnu lazımdır da, bilirsiniz, ustalarımız başlayır bu evin sıvağına, tokun çəkib sıvağını vuracaqdır. Bu otağımız quruyana qədər bu bir otaqlarımızın şpaklovkası da gedəcəkdir. Maliyyar ustamız da buradadır. İnşallah başlayacaqdılar bu işləri görməyə. Yəni kvadrata vuranda dəyərli izləyicilərimiz 368 kvadratdır. Yəni maliyyarda nə gedir? Təh maliyyarda nə gedir? Deməli, evimizdə bax aboy da vurulacaq, polumuzu laklayacaq, prinsipu vurulacaq, patologumuz tam hazır, belə deyək də, qardaşımız qapını bağlayıb çıxacaq çölə, 3000 manat pul alacaq bizdən. Yəni, burada da ölüsü bir kvadrata vuranda bu qardaşımız sağ olsun, bir 1000 manata yaxın hörmət qoyub, Allah canı sağ eləsin. Ondan buranın kafeli vurulacaq, ondan sonra buranın kafeli vurulacaq. Yəni, bunlar hamısı bu işin içindədir. İnşallah başlayırıq bugündən işə. Xahiş edirəm hər bir kəsdən. Köməkli eləsinlər gözəl izləyicilərimiz. Siz bilirsiniz də, evin həməşə axırında, yeşununda bir balaca sıxıntı olur. Biz də burada, belə deyək də, elə bir evin yeşununda gəlib çıxmışıq. Kimin gücü nəyə çatırırsa, xahiş edirəm, köməkli eləsin. Bax, burada yerə metlaq vurulacaqdır. Gördüyünüz kimi, bax buranı inşallah metlaq eləyəcəyik, yuxarını da lambirin olacaq. Çöldə də görüləsi işimiz bax budur. Buranın metlağıdır və buranın lambirinidir, evin qarşısının rəngidir. Yəni çöldə də bu işlər gedəcəkdir. Mən xahiş edirəm vətənpərvər qardaşlarımdan, gözəl analarımızdan, bacılarımızdan. Yəni bu ev vətən uğrunda can qoymuş Qazi Rəşad qardaşımız üçün. Dikilir. Kimin gücü nəyə çatırır, kömək eləsin. Dəyərli izləyicilərimiz, gəldik postalara. Buradan evimizə aid nə lazımdır, hamısını götürdük. Qardaş, yığdınız malımızı? Bəli, bəli. Nə qədər pul tutdu? 467, 450 biləriz. 450. Buyur, nədən 1, 2, 3, 400, 420. 440, 450. Çekimizi versen bunu səhər səhər istadı suyun için yeriz. Sağ ol kardeş, sağ ol. Allah köməyin olsun. O da bizim çekimiz. Allah var eləsin kardeş. Allah etdiyiniz yaxşılıqları qarşınıza çıxasın. Sağ ol, çox sağ ol. Ha, dəyərli izləyicilərimiz, bugünlərim evimizə nə lazım idisa hamısını ustalarımızla birlikdə gəldik. Hamısını aldıq. İnşallah indi də gedirik, başlayaq işimizə. Xahiş edirəm gözəl qardaşlarım. Səsimə səs verdi. Maddi dəstəyinizə ehtiyacımız həqiqətən çoxdur. Deməli, evimizin gördüyünüz kimi... Ocaq da onu qoy bax. Onu qoy qırağa, ayrısın qoy qadan olaraq. Materialımızı yığırlar. Alçıpanımızdır. Bak, lokamızdır, vannadır. Deməli dostlar, 20 dənə aslardır, 4 dənə yüzlükdür, 9 dənə alçıpandır. Profillər gətirsiniz. Hə, gəlin. 20 dənə elə? Hə. Hə. Üzlüyü də gətirin. Deməli, 2 dənə puda cipiz. Hə, 10 kiloluq. Bir də 4 dənə də üzlük. 4 dənə də üzlüyümüz səhər yox bir suyun göndərəcəkdir. Pulunu ödəmişik ama. Materialımız gəldi, gözəl izləyicilərimiz, ustalarımız boşaldıb başlayırlar inşallah işləməyə.
Alıb gətirmişik hamısını bax materialımızı. Bura 4 rozetka, bir kulçatır bura gedir. 4 rozetka, bir kulçatır da ikinci otağımıza gedir. Bura isə 2 rozetka, bir kulçatır gedir. Otağımıza 3 rozetka, bir dənə də kulçatır bura gedir. 7 rozetka, bir kulçatır da kuxuya gedir. Bir kulçatır, bir rozetka, bir də buranın şiti koridorumuza gedir. Burada rublik neçədən nədir? Bunu biraz. Burada 5 dənə rublik avtomat. Bir dənə option söndürmək. Bir dənə də option söndürmək 6 dənə. 6 dənə. Şitə də 6 dənə avtomat gəlir. 16-lıq otaqlara qoyacaq, 24 option qoyacaq. 16-lıq otaqlara. Hə, otaqlara 16-24 konu bəs. Hə, 16-lıq 24-lük otaqlara gedəcək, 32 də option-yə. 5 dənə 16-lıq ya 24-lük olacaq, bir dənə də 32-lik. Deməli, gözəl izləyicilərimiz, bax bu otağımız 3.70-in 4.70-ədir. Bax bu otağımız. 1.90. Koridorumuz da 6.5-in 1.90-adır. Burada 1.90-ın 3 metrədir. 1.90-ın 3 metrə də buradır. Bu otağımız da 3.70-in 6.40-adır. 3.70-in qoxnamız da 3.70-in 3-ədir. Qoxnanı dəqiq bilmirik, qapıya aynı ön qoyubdular, keçib ölçəyik. Təxmin 3.70-in 3.70-ə deyir, amma böyük olar. Bura necədir? 5-in 3.70-ə də bu otağımızdır. Buranı təxminə demişdik, 3.70-in 3.5-adır. Hə, ay yaşı. 3.70-in 3.5-ar təxminə demişdik. Gələnmir. Ustalarımız da başlayır inşallah. Materialımız da alındı, gəlindi. Allah canlarını sağ eləsin. Başlasınlar əllərinə, qollarına qüvvət. Başlasınlar işlərini görsünlər inşallah. Ustamız da buradan pləkəni örür. Allah işin avan eləsin, ay usta. Yorulmayasan. Allah köməyin olsun, gözəl qardaş. Buyur, bu da sənin olmadın. Sağ ol, çox sağ ol. Allah köməyin olsun. 460 manatda bir gün getdi, xəşləndi. Ustalarımız başlayıb, gözəl izləyicilərimiz. Amma Suroşnu bura 2 dənə pəncərə lazımdır. Bura Suroşnu 2 dənə pəncərə lazımdır, qardaşlar. Vay. Qardaş, çəkirsə hər işini. Allah işinə aban eləsin, çək qardaş. Ay maşallah, ustamız burayı yaraladı. Salam böyle üçüm şirin Allah usta. Ay maşallah olsun, deyince burayı yaraladın sen. Gözler izleyicilerimiz başladı, ustamız şpaklok ya. Geçen, elin kolun var olsun Allah usta. Yorulmayasan. Siz kardeşlerin de göz aydın olsun. Ben artık başlamışız. Ay hiç bir tarafa bakmıram Allah. Buram var mı sen? Ay maşallah. Ben öyle bir tane bu bariye bakarım. Hiç bir önüme bakmıram ki. Hayırlı olsun kardeş. Allah'tan arzu edirəm. Bu evi halk kömeliyir. Başa satacak inşallah. Bu evde balaları toyun görəsin. Sağ ol. Sağ ol. Rami, nətər gedir işlər, qardaş? Allah hamısın canını sağ eləsin. Sağ ol, qadın hamısın. Allah siz qardaşların da canını sağ eləsin. Gedib Qarabağda can qoymuşsunuz. Günlərim hər birimizin borcumuzdur. Allah hamısın canını sağ eləsin. Allah Valla sizin nəzarınızı sağ eləsin. Gedib şüksün qabağa, əziyyət çəkirsiniz. Bu qarşılara bakı yardım edirsiniz. Sağ ol. Sizdən razıyam. Təşəkkür edirəm sizdən. Sağ ol, sağ ol qardaş. Allah köməyin olsun. Çox sağ ol. Allah canını sağ eləsin. Bəli. Allah sizin kimi oğlu da var eləsin, oğulları var eləsin. Qarabağda gedib sizin kimi oğullar can qoyur. Bu günlərin bizim hər birimizin borcumuzdur ki, əlimizdən nəsə gəlirsə onu qazilərimiz üçün, şəhid ailələri üçün, veteranlarımız üçün, Allah hamımızı sağ eləsin. Şəhidlərimizə rəhmət eləsin.
Sağ ol kardeş, sağ ol. Sağ olun, Allah kömeğe olsun ki böyle bu iki günlük bazıları yad edilsin, bunların elinden tutursunuz. Bundan gözler ne olabilir ki? Sağ ol kardeş. Elav kardeş, sen de bu yerinde hem çıkıyor işe eylesin. Amin. Allah'ın da oynayın. Bu kadar olabilirsin ki Allah sağ ol. Sağ ol. Bir yerden çıkıyor işe. Amin. Sağ ol, sağ ol kardeş, sağ ol. Sizin eziyetiniz büyük bir. Heç bir əziyyət yoxdur. Əziyyəti siz kimi oğullar çəkmişsiniz. Valla. Qiymətləndirmək. Siz çəkmişsiniz əziyyəti. Açsız qalmışsınız. Susuz qalmışsınız. Bizim vətənimizin borcumuz. Sağ ol qanam, sağ ol. Yani bu müharibə gedəndə mən şəxsən gözümü şahidiyəm. Bilirsən də biz yaxın idik ora. Mən özüm gözümü şahidiyəm. Gözəl vətənpərvər qardaşlarımızın sayəsində orduya da qəşək dəstək olduq, yardım elədik. O qədər bizə nə deyil, aynı gözlərlə, sinərlə, yeməklə təmin edirlər ki, valla yana vəziyyətdə mən belə başa düşürəm ki, hər bir o qədər usta çatdıra bilməkdir. Yəni, elə millətimiz o qədər ailələrimizlə, axırda bizim böyüklərimiz deyir ki, mən millətimizə deyir ki, bəs deyir ki, bu xarab olur da, özəyə çatdıra bilməkdir. Bizim millətimiz xarab olanda qürurlu millətdir, ölkəm millətdir, belə vətənpərvərdir. Həm məşə bir-birinə qarşı deyir. Allah hamdını canı sağ eləsin. Amin. Allah razı olsun. Həqiqətən, çox razıyım. Sağ olsunlar, əlbəttə ki. Allah hamdını canı sağ eləsin. Çəkiliş edəyətən ki, bizə dəstək olan, bizə kömək edən qardaşlarımız baxır, bacılarımız baxır, analarımız baxır. Yanımdan gözəl sevinç nə olar? Sağ ol. Sağ olsunlar. Allah canını sağ eləsin. Özləri qürbətdə yaşasa belə, ürəyi sizlə döyünən oğullarımız var, analarımız var, bacılarımız var. Allah canları sağ eləsin. Allah köməklər olsun. Amin. Amin. Allah qazaqlarımız var. Allah qazaqlarımızın qapısını açsın. Amin. Amin. Onlar tez bir zamanda qazaqlarımızın. Amin. Allah Hafiz Ümür xanımı var, bizim kanalına saqqalı. Allah qapısını açsın. Özünü tanıyırsan, görmürsən. Evet, evet. Qardaşımızın qapısını açsın. Elə baxın inşallah. O dövdən bax, bu evdə bizim qonağımız olar, ona bir qəşək bir, əfərdim, qardaşlıq borcudur, ona qəşək bir qonağı etsin. İnşallah, şəxsən inşallah. Şəxsən onun yolundan səbirsinə gözləyirəm. İnşallah, inşallah, qardaş. Allah onun canını sağır. Amin, amin qardaş, amin. Allah kimlər ki, bizim bu videomuzu baxır, bəyənir, paylaşır, Allah onların da canını sağ eləsin. Şəh yazırlar, yəni bunların da özü bizə köməkdir, böyük köməkdir. Ustama silah yaxşı deyən qəşək gedir ha. Çox praktik usta. Allah onun köməyi olsun. Amin. Amin. Sağ ol. Mən şəxsən əlində işləri çox var ustanın. Dedi ilə qardaş qazi qardaşımızın bütün işləri səhrə saldı. Sağ olsun. Allah kömək olsun. Qarmayana kimi heç bir işi görməyəcək. Allah kömək olsun. Allah kim ki yardım eləyir, dəstək olur, kömək eləyir, maddi, mənəvi, Allah hər birindən razı olsun. Allah Həm məşələr, həm də fikir vermişib, bütün qazilərin yerdikilərində orada iştirak edirlər. Gözəl izləyicilərimiz, Elsəvər qardaşımız da Quranı hazır edir, inşallah başlaya sıvağına. Eləmi qardaş? Işığı qutaran kimi inşallah başlayırsa sıvağa. Allah qoysun inşallah. Allah qolunuza qüvvət versin. Sağ ol, sağ ol. Ora görürsünüz də gözəl vətənpərvər qardaşlarım. İki dənə pəncərə. İki dənə pəncərəni. Bir şirürəkli qardaş, inşallah gözləyirəm ki, buna bir izləyicimiz yoxsun özlərinə ki, qazi qardaşımızın iki dənə pəncərəsini mən alacam.
Hə, gözəl izləyicilərimiz, qardaşımız da gördüyünüz kimi pləkənimizi hörür, yekunlaşdırır. Biz də elə çəkilişimizi yekunlaşdırırıq. İnşallah səhərlərim hər kəsi sevindirəcək. Mən əminəm ki, gözəl bir çəkilişimiz olacaq. Kanalımıza abunə olun ki, bütün çəkilişlərimizdən xəbəriniz olsun. Bunu görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun.